Quran, Bəqərə surəsi ayə 205. O münafiq bir iş başına keçdiyində yer üzündə qarışıqlıq çıxartmağa, mədəniyyəti və nəsli məhv etməyə çalışar. Allah qarışıqlıq çıxardanı sevməz. Ayətin təfsir anlayışı. Mədəniyyəti məhv edən bir nəsli məhv edər. Bir milləti millət edən onun mədəniyyətidir. Millətlər bir millət olduğunu öz mədəniyyətləri ilə ortaya qoyarlar. O mədəniyyət ortadan qalxdısa, sənin gəncliyin, sənin insanın çırım-çılpaq qalacaq, qoruyucu gücünü itirəcək. Çünki hər milləti onun mədəni irsi qoruyar. Allah bizə bunları 1500 il əvvəl Quranda söyləmişdir.